Salam değerli həmvətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Dəyərli soydaşlarım, dəyərli həmvətənlərim, mən Qabil Türkoğlu, düzdür, biraz gecikməklə çıxdıq ona görə ki, TikTok videosu çəkirdim ona görə. Və çəkdim indi yüklənsin TikTok-a da qoşacağım, girəcəyik TikTok-a da dəyərli soydaşlar. Deməli, bu efiri tez bitirmək istəyirəm, amma ki, yenə də xəbərlərimizi verməliyik, bütün proqramımızı yerinə yetirməliyik. Bildiyiniz kimi, bugün qara xəbər aldıq. Fransa Ermənistana ən ağır silahlarını göndərir, ən ağır silahlarını. Üstəlik də Fransa, dəyərli həmvətənlərim, Fransa üstəlik, sabah parlament qərar verəcək, parlament, Fransa parlamenti qərar verəcək Ermənistana ordu yeritmə barədə, lazımı səviyyədə, lazımı sayda, lazımı qədər ordu yeritmək üçün qərar verəcək. Demək ki, bir savaş başlayacaq. İlham Əliyev Ermənistana, bəlkə də başlamadı, İlham Əliyev başlasa da, başlamasa da, Fransa Ermənistana heç kimin etmədiyi yardımları edir, heç Türkiyə bizə o qədər yardım etmir. Ələl xüsusda İlham Əliyev sayəsində, İlham Əliyev sayəsində Fransa çiçəklənə-çiçəklənə gedir. Burada xəbərlərə hələ baxışsa, bu TikTok yüklənənə kimi baxışsayına baxaq. Radara düşdüyü üçün sürücüləri posta dayandırmaq olarmı? Onsuz da istədiyi kimi xalqı polis minir, durub gör nəyin dərdini çəkir hökumət kanalları. Dünyada minalarla ən çox çirklənmiş ilk 5 ölkə arasında Azərbaycan var. Əbəy yaramaz, dümsük, sürtük oğlu sürtük. Ən çox mina olan 5 ölkədən biri biz idiksə, əbəy sürtük oğlu sürtük və bu qədər milyonları hara xərcləmişdim. Və bu qədər pullar verib xərtələr almışdım. Ay, sürtük oğlu sürtük. Bakıda yuxarı mərtəbələrdən birinin pəncərəsindən aşağı atılan qab-qacaq piyadalara və sürücülərə təhlükə yaradıb. Görünətə. Nə deyirəm, deyirəm, dəyərli həmvətənlərim. Ər arvatdan dalaşır. Bir-birinin təpəsinə qavı vurmaq əvəzinə aynadan tulluyurlar şoförlərin başına. Sürücülər də çətin anlar yaşayır. Kəlbəcərdə yaylaqları zəbt edən şəxsin qanunsuz əməllərinin qarşısı alındı. Kəlbəcər, Qarabağ, hamısı, erməninin də. Şamiyan əvvəl o biri bacısı oğlunun idi, indi bu biri bacısı oğlunun da. Havaya özünüz əziyyət çəkməyin. Özünüz əziyyət verməyin. Şağan qəsəbəsi ilin 12 ayı suyun içində üzür. Şağan qəsəbəsi. Qüsar rayonunda tanımadığı şəxslərin qəbirlərini dağıdan şəxs həbs edilibdi. Qüsarda qəbir dağıdan ortaya çıxıb. Allah, Allah, Allah. Azərbaycanda ət, süd və yumurta istehsalı artıb. Deməli, qiymət qalxacaq. Fransa Ermənistanın silahlandırılmasına, Ermənistanın silahlandırmasına Müdafiə Nazirliyindən sərt cavab. İndi deyəcəm, Qabil cavab verəcək, narahat olun. Bir də səbr edin. Bir də səbr edin, dəyərlən vətən. Nəysə. Dostlar, başladıq canlı yayımıza. TikTok-da da, vuraq TikTok-da da. Dondu mu? TikTok-da da vuraq canlı yayımıza başlayaq dostlar. Ya Allah. Aha. Hazırsınızsa başladıq. TikTok'u da vurduq. TikTok'da da canlı yayımız geçsin. Burada da zaryatkamız yerindədir mi? Açıda qoyduk. Aha.
Ha, dostlar, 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 dostlar. Bir şey de. Siz de diyorsunuz ki İlham Əliyev millidir. İlham Əliyev Qarabağ aldı. Bu nədir baba? Bu hələ ki mən. Hələ ki mənim hesablarım yoxdur burada. Bu video göndərilə onları aça bilmirəm. Çünki hələ mənim hesablarım yoxdur. Təzə telefonda Instagram, TikTok zadı yoxdur. Getdi. Dəli məsələn, dəli soydaşların Fransa. Niderlandın baş naziri Mark Rutte'nin NATO'nun baş katibi olmaq üçün yalnız Macaristan Rumıniyanın dəstəyinə ehtiyacı var. Fransa Ukraynaya yalnız 6 qırıcı göndərə bilər. Fransa Ukraynaya 6 qırıcı göndərə bilər, deyib. ABŞ və Hindistan quru hərbi təlimlərinin birgə istehsalının mümkünlüyünü açıqladı, araşdırır. Birgə hərbi təlimlər. Bu barədə Ağ Ev. Yəni yaxın, mən uzun sözün qısası, haçansa Hindistanla Çini bir-birinə qırdıracaqlar, görəcəksiniz. Bu barədə informasiya agentliyi xəbər verir. Fransa mərkəzi və hərbi Afrikada kontingentini 600 hərbiçiyə endirəcək. Fransa Afrikadakı hərbiçilərini Ermənistana gətirir. Çox döyüşkən millətdir ha Fransa. Deməli keçək. Fransa hakimiyyəti Kabonda 100'e yaxın hərbiçi hazırda ölkədə 350 nəfər var. Senegal'a 100 nəfər. Biraz öskürürəm ama deməli değerli vətənlərim, ben bir balaca xəbərlərə baxım, indi əsas məsələdən danışacağım. Qısaca dünya xəbərlərinə baxaq. Yaponiyanın Almanya müdafiə əməkdaşlığı eləmək istəyir. Yaponiya bu arada müharibəyə hazırlaşır Rusiya ilə. Deməli, Niger iqtidarı uran və neft yataqlarını qorumaq üçün silahlı qüvvələrin sayını 10 min nəfərdən 100 min nəfərə çatdırmaq niyyətində olduğunu açıqlayıb. Niger, uran və neft yataqları. Orada neft mi var? Niger acından ölen bir yer deyil mi? Yani Nigeria baxırsan nəsə var Nigeria'da. Nigeria'da nə var ki? Nəsə olmasa Fransa orada olmaz, düzdür. Nəsə var ama o qədər də yoxdur da. Vladimir Putin bugün 24 ildən sonra, 24 ildən sonra Şimali Koreya'ya raket almaq üçün gedibdir. Mən bundan danışacağım, narahat olmayın. Biraz da az sonra danışacağım bundan. Deməli, dəyərli vətənlərim, baxa görə burada Putin'in dünya mətbuatı yazır. Benjamin Netanyahu deyir ki, lazımı olan hədəflərimizə çatmasaq, xüsusilə Rəfahda olan hərbi hədəflərimizə çatmayınca biz dayanan deyilik. ABŞ 18 milyard dollara İsrailə F-15'lər silahlar satmağı planlaşdırır. Neyse. Keçək, bu o qədər də vacib deyil bizim üçün. Ermənilər Fransa Ermənistana Sezar haubiçalarını tədarük eləyəcək. Bu dəhşətdir, dəhşətdir o. Fürsəlisə bu Sezardan qutarsaydıq cəhənnəmə. Üstəlik sabah parlamentdə lazım olan silahlar, lazım olan ordunun Ermənistana getməsi üçün Fransada səs vermə olacaq. Bunun hamısını kim eləyir? İlham Əliyev eləyir. Bunun hamısını İlham Əliyev eləyir, dəyərli vətənlərim, dəyərli soydaşlarım. Bu arada Göyçayda yanır nədir bu, nədir yanır elə?
Bu gün nədir yəni? Bayraq meydanı tərəfdə nəsə yanı. Deyə bura dolu olanı. Hani? Deyə bura dolu olanı. Kimisə villasıdır yanan, nə bilim nədir yanan. Göyçaydı yanır, axır ki bilmirəm nədir yanan. Nəsə o qədər də vacib deyil. Varlılar bir-birinin, klanlar varlılar bir-birinin şeyini yandırırlar. Şeyini. Hə, dostlar, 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 dostlar. Deməli, burada nə idi? Bu nədir? Bu gün də şey eləyə bilmirəm dostlar. Bilirsiniz niyə? Bu gün də eləyə bilmirəm. Çünki telefonumda lazım olan proqramları hələ lazım olan nə Facebook var, bir şeyə baxa bilirəm. Nə hələ necə deyirlər? Instagram, TikTok, heç nə yoxdur. Heç nə yoxdur. Sadəcə gəlin belə eləyək. Ona görə də xəbərləri vermirəm. Gəlin belə eləyək. Oba. Oba. Gəlin belə eləyək. Gəlin. Şot necədir? Kim oynayır? Burada şotu yazın da. Türkiyə ilə eşitdim Gürcüstan oynayır. Nə oldu? Neçə oldu? Nə oldu? Türkiyə oldu yoxsa Gürcüstan? Ha? Türkiyə çox zəif durumda da onu deyim sizə. Türkiyə ilə Gürcüstan kim oldu? Deyin görə. Maşallah, Türkiyə zəif durumdadırsa, Gürcüstanı 3-1 udubsa, onda bu deməkdir ki, Gürcüstan nə gündədir? Əşya, Gürcüstan çaşdı. Gürcüstan xəyanət elədi. Xalq yox ha. Hökumət Avropa Amerikaya yaxınlaşırmış kimi göstərdi. Xeyli imtiyazlar, xeyli pul buraxdılar Gürcüstan Avropa Amerika. Xeyli qeyri-hökumət təşkilatları. Hələ vizasız rejim, oy, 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 amma xalq istədiyini əldə eləyənmədi. Xalq istədiyini Gürcüstanda əldə eləyənmədi. Avropa, Amerika nəticəyə baxır, Xədiciyə baxmır, nəticəyə baxır, dəyərlən vətənlər. Türkiyənin çox qabağa gedəcəyinə inanmıram, mən sözün açığı. Çünki Türkiyə zəif durumdadır, dəyərli soydaşlar. Yəni, Gürcüstan nə komandadır? Bizim ən zəif komandamız. Təsadüfən, yox, söz yox, dəstək verdilər, çıxartdılar qabağa, çəkdilər. Amma xəyanət elədilər, o dəstəyi çəkdilər. Və salam, təsadüf. Efirə dəyərli adamlar, mən indi mövzulardan danışacağım, dəyərli söhbətlər eləyəcəm. Sizlər efirə zəng edə bilərsiniz. Təzə nömrəmizi Kamil bəy yəqin ki burada yavaş yavaş burada yayımlayacaq. Deməli yayımlayacaq yavaş yavaş yayımlayacaq Kamil bəy nömrəmizi. Efirə dəyərli insanlar efirə zəng eləyə bilər. Amma dəyərsiz insanlar mənim dəyərli mövzularımı, dəyərli sözlərimi kəsərsə, yaxşı olmaz. Dəyərli həmvətənlər. Deməli, nədən başlayaq? Haradan başlayaq? Fransa ordusu Ermənistana yer edilir. Artıq sabah Fransa parlamentinə müzakirə çıxaracaq. Ermənistana tam dəstək. Və Ermənistan Müdafiə Naziri, Fransa Müdafiə Nazirindən müttəfiqlik imzaladı dünənləri. Bu gün də görüşlər keçirildi. Ayın sabah üçün Fransa parlamentində bir bütün müttəfiqlik silah, sursa, elə müttəfiqlik imzalayıblar ki, sanki Ermənistana bir dənə güllə atsan, Fransaya atılırmış kimi olacaq. Bir başa qoşun yeridir Fransa Ermənistana. Qoşun yeridir. Fransa Ermənistana qoşun yeridir. Vəssalam. Baxın, bu anda Fransa Ermənistanı dəstəkləyir, qoşun yeridir. Allah canımıza dəyməsin. Eləmi? Elə. Bu anda da bugün Ermənistan
Ermənistanın sevgilisi Farslar İran rejimi Rusiya ilə Qafqaz üçün orduların birliyi memorandum imzaladılar. Yəni Qafqazda Gürcüstan, əsasən Ermənistan, Azərbaycan, əsas Ermənistana görə bağlayıblar da bunu, düz deyilmi? Bir dənə güllə atılarsa və yaxud ərazi dəyişikliyi olarsa Ermənistan üçün ya Azərbaycan üçün indi nəysə də Fransa, Rusiya ilə İran bir müttəfiqlik bağlayıb. Yəni iş yaxşı getməsə Ermənistan da vura bilər bu müttəfiqlər, iş yaxşı getməsə Türkiyəni də vura bilər, Azərbaycanı da vura bilər. Deyəcəksiniz çay qardaş. Bu İran çox güclü dövlətdir. Həqiqətən güclü dövlətdir də. Amerika belə hələ baş eləyə bilər. Əslində Amerikanın arxa bağçasıdır, başa düşürəm. İsrailin köpəkləridir, başa düşürəm. Hələ ki lazımdır. Amerikaya İran lazım olmasa 24 saatda İranı dağıdarlar. 24 saat vaxt bəs eləyir İranı dağıtmağa. Yəni dəyərləmədən. Deyəcəksiniz ki, qardaş, ilin günün bu vaxtında bax ha, başqa yer üçün yox ha, Ukrayna üçün yox ha, Qafqaz üçün ordu birliyi yaradıldı, memorandum imzaladı. Qafqazda ruslarla İran bir savaşacaq. Demək ki, istihbarat alıblar ki, Türkiyə yeni Nuru Paşa gələ bilər. Bakını Azərbaycanı azad eləyə bilər. Əliyev hökuməti etibarlı hökumət deyil. Bəli, deyəcəksiniz, bu niyə imzalandı? Deyəcəksiniz, Qabil, bu memorandum niyə imzalandı? Qabil, sən hərbiçisən, uzağı görənsən, nə bilim, nəsən, izah elə görək. Uzun sözün qısası. Rusiya ilə İran danışdı, Putinlə deyək. Dini lider Hamneyi danışdı. Dedilər ki, gördünüzmü? İlham Əliyevə etibar yoxdur. İlham Əliyevə etibar yoxdur. İşte İlham Əliyev bəzi hallarda ikili oynayır. Gördünüzmü, o boyda İranın prezidentini öldürtdürdü. İlham Əliyevin əli ilə öldürdülər. İlham Əliyevin əli ilə hər iş görərlər. Erdoğan da bu arada Rusiyadan çox uzaqlaşdı. Nərdəyəsə düşmən mövqeyidir. Bu arada rusların bütün o varlıların, generalların ailələri Türkiyədə idi, əsasən Antalya'da. Hamısı Türkiyəni tərk edirlər. Nəsə olacaq. Dəyərli əmətənlər. İlham Əliyev etibarsız adam olduğuna görə Türkiyə, Qafqa, Amerika nə dedi? Amerika nə dedi? Amerika. Qafqazın kuratoru Türkiyədir. Qafqazdan sorumlu Türkiyədir. Qafqazın nəzarətini biz Türkiyəyə vermişik. Kim dedi bunu? Amerika. Amerika belə deyəndən bir həftə sonra nə oldu? İranla Rusiya müqavilə bağladı. Qafqazda söz sahibi bizik, bizsiz, nəysə dəyişim, heç bir hərbi hərəkət olmamalıdır. Olarsa İranla Rus bircə qoşunları bircə savaşacaq. Bu nə deməkdir bilirsiniz mi? Bu Türkiyəyə qarşı açıqca savaş pozisiyonu almaq deməkdir. Azərbaycan kimdir? İlham Əliyev. O andan İmam nədir? İmam Hamneyi deyirlər. Nə deyir o? Əmmaməli şeyin mıxını sorur İlham Əliyev. Bu andan Putinin mıxını sorur İlham Əliyev. İlham Əliyev sormadığı mıx var. Dəyərli əmətənlər. Onu İlhamın başını bırax. İlham Əliyevin Ermənistana. Alo. İlham Əliyevin Ermənistana etdiyi yaxşılığı heç kim etməyibdi. Nə Şamiyan, nə Mikayan, nə
Putin, nə nə bilim, Atatürk heç kim etməyib. İlham Əliyev sayəsində Ermənistan bütün ordusunun varjeniyasını, hansı ki 10 minlərlə pul lazımdır bütün silahları dəyişməyə. Balaca, böyük, ağır silahlar orta. İlham Əliyev sayəsində Ermənistan NATO silahlarından ordunu təmin eləyir. 1. İlham Əliyev sayəsində Qərb maliyyə yardımı Ermənistana daha da üstün səviyyədə edir. 2. İlham Əliyev sayəsində Ermənistan NATO-nun qapısının ağzındadır. Artıq Amerika erməniləri hazırlayır. 3. İlham Əliyev sayəsində 21-də parlamentdən qərar çıxacaq Ermənistanda. Referendum olur. Avropa İttifaqına Ermənistanı işıq sürətindən qəbul eləyirlər. 4. İlham Əliyev sayəsində bütün ermənilərin orada Qarabağda əmlakları polislər tərəfindən qorunub saxlanılır. Onların yolunu gözləyirlər ermənilərin. 5. Dəyərli soydaşlar, İlham Əliyevin Ermənistana etdiyi yaxşılığı heç kim etməyibdir. Siz elə bilirsiniz ki, bu ermənidən dönmə, erməni dölü, ətrafı özü, arvadı, erməni olan İlham Əliyev milli olub, biz qeyri-milli olmuşuq. Dəyərli əmətələr, dəyərli soydaşlar, Ermənistan 100 il 100 ilə qalardı. Hələ bu boyda zəngin sərvəti olan Azərbaycan dura-dura bizdən qabaq nə NATO-ya yaxın gedə bilərdi, nə NATO silahlarına, nə Avropa Birliyinə, heç ara. Amma İlham Əliyevin uğursuz, yaratmaz bir siyasəti nəticəsində, ağzınla Putinin cins orqanını tutmağı nəticəsində Ermənistan işıq sürətindən ən gözəl hədəflərə çatır, biz isə çabalıya-çabalıya qalırıq. Dəyərli vətənlər, dəyərli soydaşlarım, bircə dəqiqə gəlirəm, görün burada. Sizin səsinizdən mən ehtiraf aramıram burada. Dəyərli vətənlər, görürsünüz mü İlham Əliyevin necə ermənilərə yaxşılıq eləyir? Görürsünüz mü? Dəyərli vətənlər, bu Fransa Ermənistanla hərbi müttəfiqliyi imzalayıb. Orada nə qeyd edilir? Xüsusilə nə qeyd edilir? Tam şəkildə Fransa ordusu, Fransa mütəxəssisləri, bütün silah təchizatı, hərbi təchizat, lazım olsa canlı qüvvə olacaq Ermənistanda. Zaten ABŞ da oradadır, gəlir gedir. Putin də Paşinyanı niyə öldürmür? Paşinyanın özü orada 100 dənə Paşinyan kimi Amerika adamı qoyubdur ora. Hamısı millət məclislərinin başında duran hayların erməni Paşinyandan betər. Xarici İşlər Naziri Paşinyandan betər. Nədir o? Kəşfiyyat Paşinyan. Hamısı Paşinyandan betər orada rəhbərlər var. Paşinyanı öldürsə Putin... Paşinyanın betəri orada gəlib olacaq prezident. Yenə Amerikan adamı olacaq. Üstəlik də bir prezidenti öldürdülər, hay vurub Amerika daha da böyük ordu ilə Ermənistanda, qüvvə ilə Ermənistanda təmsil olunacaq. Dəyərli həmvətənlər, dəyərli soydaşlar. Hala, dəyərli soydaşlar, gör, bilirsin. Ona görə Paşinyanı öldürmək də olmur. Öldürmək də olmur Paşinyan. Yaxşı, ört qapını. Bundan başqa dostlar, bu mövzuya qayıdarıq biz yenə də. Yenə qayıdarıq. Rusiya ilə İran bugün müttəfiqlik imzaladı. Kimə görə? Türkiyəyə görə. Qafqazda hərbi əməliyyatlara biz bircə necə deyərlər, əl qoyacağıq. Və Türkiyəni Qafqazın kuratoru Amerika elan eləyəndən sonra. Yaxşı, keçək başqa məsələyə. Bundan əlavə Rusiya, Putin 24 il sonra Şimali Koreya ilə müttəfiqlik imzaladı. Ora getdi, 24 il sonra getdi, müttəfiqlik imzaladı və baxına, müttəfiqlik tək raketlər almaqdan deyil. Bura diqqət edin. Müttəfiqlik tək raket alacaq Şimali Koreyada, onunla getmir. Üstəlik,
Şimali Koreya'ya hücum olarsa Rusya'nın erasine olunan hücum kimi nezere alınacak? Veyahut Ukrayna'ya Donetsk'i, Lugansk'ini vurup o tarafa Rostov'a, Belgorod'a, Moskva'ya taraf giden Ukrayna koşunları olacaksa uje Rusya'nın erazilerine giren savaşa göre de Şimali Koreya'ya canlı kuvvet gönderip Putin'i müdafiye etmelidir. Ay müdafiyenize basalar. Ay kardeş. Bu kelimemi unutmayın ay kardeş. İyun, İyul, Avgust. Avgusta olmasa da Avgust'tan sonra dünya savaşı başlıyor. Ay kardeş. Dünya savaşı. O Şimali Koreya, İran, Miran bu sürsürtüler İlham Aliyev açık şekilde Avrupa'ya, Amerika'ya karşı vuruşacak. Şimdi Zencezur üzerinden mi? İkinci cephe açılacak. Yoksa Ukrayna üzerinden mi? Bir cephede mi olacak? Bütün hallarda dünya savaşı gelir. Dünya. Dünya savaşı gelir. Değerli vatanlarım. Dünya savaşı gelir. Özde çok pis gelir. Dünya savaşı da neyle bitecek? Neyle bitecek? Nüve silahlarından bitecek. Çok sayılı insan mahvolacak. Çok sayılı insan mahvolacak. O kadar insan mahvolacak ki dünyanı insanların meyit kokusu bürüyecek. Meyit kokusu. Çok dehşetli bir savaş gelir. Değerli vatanlarım, değerli soylu. Ama sonunda güzel olacak, narahat olmayın. Sonu geçenci olacak, narahat olmayın. Bakın. Hamı deyir ki Ramiz Mehdiyev'le Hamı deyir ki Ramiz Mehdiyev'den Mehriban Aliyeva düşməndir. Mən də deyirəm yox, sevgilidirlər. Hamı deyir Ramiz Mehdiyev'le Mehriban Aliyeva düşməndir. Mən də deyirəm yox, sevgilidirlər. Ramiz'in daşşaqlarını çox oynadı Mehriban Ramiz'in daşşaqlarını çox oynadı Mehriban Aliyeva. Değerli vətənlərim, uzun sözün kısası, Rusiyanın Azərbaycandakı distribütörü, Rusiyanın Azərbaycanda 5-ci kolonun rəhbəri Ramiz Mehdiyevdir. Bugün Mehriban Əliyevanı, Mikhail Cabbarovu, Nəcməddini, Ramiz Mehdiyevləri orada saxlayan, o mövqeylərə Zakir Həsənovları gətirən, onları təyin edən hamısı Rusiyadır. İlham Əliyev öz arvadını təyin eləmədi vitse prezident. İlham Əliyevin arvadını, Mehribanı da Putin təyin elədi ora. Və Mehribanı da Putin təyin elətdirdi ora. Mehribanı Putin Ramiz Mehdiyevin məsləhətindən təyin elədi ora. Mehribanı Putin, Ramiz Mehdiyevin dəstəyindən deyəcəyiz ki, qardaş, bunlar düşməndilər. Ramiz Mehdiyev, Mehriban Əliyeva. Bu necə ola bilər? Əzəm vətən, KGP-də, FSB-də düşmən söhbəti yoxdur. Düşmən obrazı göstərəcəklər. Öz, lazım olsa canını qurban verəcək, amma öz ideologiyası üçün, əməliyyatları məxvi və açıq əməliyyatları üçün. Değerli vətənim, öz rolunu oynayacak. Bakın, İlham Əliyev, Mehriban Əliyeva haçan vitse prezident təyin edildi? Haçan təyin edildi? Devalvasiya olan ərəfələrdə, ondan da devalvasiya olan 16-cı ildə oldu. İlini yazın, siz yazın ilini. Mehriban Əliyev hansı ildə, 15-16-cı ildə səhv eləmirəmsə təyin edildi də vitse prezident? Mehriban Əliyeva. İlini siz yazın görək neçənci il idi. Mən onda Almaniyadaydım mı? Yoxsa yox. Azərbaycandaydım ha kişi. Azərbaycandaydım mən. Mən bilən elə 15-16-cı il idi də. Elə deyim. Dəyərli vətənlərim, dəyərli soydaşlarım. Türkiyə ən çox Türkiyə bax deyirəm ha. Deyirəm ha, açın qulaqlarınızı eşidin. Putin
13-cü ildə İlham Əliyev dəyişəsi idi. Putin 13-cü ildə İlham Əliyev dəyişəsi idi. Hətta Erdoğan türmədə olanda Heydər Əliyev Erdoğanın yanına adam göndəribdi. Məktub göndəribdi Heydər Əliyev Erdoğana türmədə olan. Mən bilirəm deyə dünya gücləri Putin kömək eləyəcək. Putinə də tapşırmışam. Oğlumu sizə tapşırıram. 2013-cü ildə and olsun Allaha deyirəm o seçkilər oldu ha. Haylı huylu bir seçkilər. Cəmil Həsəni də namizəd oldu ha. Həmən o vaxt Rüstəm İbrahim Bəyovu gətirməli idilər. Milli Şura yaranmalı idi, seçimlər yaranası idi və başına Rüstəm İbrahim Bəyov gələsi idi. Və Rusiya, seçimdən qabaq Milli Şuranı yaradan Rusiya İlham Əliyevi dəyişib ya Rüstəm İbrahim Bəyovu ya öz başqa adamını gətirəsi idi. Mən bunu dəqiq öyrənmişəm. Böyük güclərdən. Erdoğan qoymayıbdı. Erdoğan İlham Əliyevi qoymayıb və İlham Əliyev də bunu bilir. 13-cü ildə Erdoğan İlham Əliyevin yerində qalmasına səbəb oldu. Və ondan sonra da İlham Əliyev Erdoğana daha da çox qucaq açmağa başladı. İldən ilə Türkiyə, Azərbaycan İlham Əliyevlə Erdoğanın şey, qardaş, dostluq, yiyib içməyi ilə bazdığı, mazdığı əməlli başdı bunlar. Çaşqa loşqa olanda Putin distribütörünə, 5-ci kolonun rəhbərinlə danışır, Ramiz Mehdiyevlə. Gəl yanıma. Gəlir Ramiz Mehdiyev yanına. Ramiz Mehdiyevə deyir Putin. Ramiz Mehdiyevə Putin deyir ki, mən çox narahatam. İlham Əliyevin Erdoğanla dostluğundan bu boyda iqtisadi, siyasi əlaqələrdən çox narahatam. Ramiz Mehdiyevə deyir, hə, çox gözəl, çox gözəl. Mən də düşünürəm. Rusiya maraqlarına, bizim maraqlarımıza çox zidd əməllər ola bilər. Deyim nə varsa, Lukaşenko vasitəsilə Mehriban Əliyevaya çox qol qənət vermisiniz siz. Cənab Vladimir Vladimirovic Putin. Və salam. Mehriban Əliyevanı vitse prezident təyin eləyin. Yəni, İlham Əliyevin yerinə İlham Əliyevin Əliyevçilər var, Heydərçilər var, İlham var. Əliyevin yerinə ay Nəcməddini, o birisini, bu birisini qoymaq xalqda dəhşətli aqressiya, əks effekt yarada bilər. Amma İlham Əliyevin öz evinin içində vurmaq lazım. Zaten 13-cü ildən bunlar ər-arvat deyil. Bunları bəylər zorla birləşdirir, aparır hansısa tədbirlərə. Bunlar ər-arvat deyil. İlham Əliyev, Mehriban Əliyevanı biz hassa bir vəzifəyə gətirsək, hər dəfə Mehriban Əliyevanı Moskvaya, Kremlə çağıranda Əliyev və Əliyevçilər, Erdoğançılar şoka düşəcək. Mehriban Əliyeva gətirərik Mehriban Əliyevanı. Sənin yerinə qoyarıq, ha, bütün məmurlar da Mehriban Əliyevadan dad eləyirlər. İti görüm, qurdu görüm, Mehribanı görməyim. Zalim bir nömrə Yerazlarla düşməndi, ikinci nömrə Naxçıvanlarla düşməndi. Mehriban Əliyeva. İlham Əliyevi baskı altında saxlamaq üçün, ha, bax, bugünkü müttəfiqlik müqaviləsi İranla, Qafqaza görə İranla, Rusiya arasında müttəfiqlik imzalandı. Baxa, Amerika deyəndə ki, bir həftə bundan, 10 gün bundan qabaq deyəndə ki, Qafqazın idarəçiliyi, kuratorluğu Türkiyədədir, Erdoğandadır. Sırazı bir həftə 10 gün keçməmiş Qafqazda əməliyyatlar, Qafqazda idarəçilik üçün Rusiya ilə İran birləşdi. Dedilər, Putin dedi ki o mollaya, o belə əmmaməli şey var ha. Dedi ki, sən nə danışırsan ha, mən İlham Əliyevi
kasetlərlə saxlayıram. Necə adamları öldürüb, necə seksləri, arvadı, özü, uşağı, necə xüsusamasdan adamları öldürtdürmüşəm, çəkdirmişəm, onu elə ram eləyirəm. Görmədim mi reisini nətər öldürtdürdü? Mən də Ukraynada başım savaşa qarışıbdır. Sənlə birlikdə yönətmək istəyirəm Qafqazı. Amerika kimdir ki, desin ki, Türkiyə kuratordur? Başa düşdünüz mü deyələnmədən? Və bu söhbətlər hamısı bir-birinlə bağlıdır. Bən, bu gün İlham Əliyevi Erdoğandan çək çəkib bəri çəkmək üçün elə bir İlham Əliyevə o itlər olur, Avropada, Bakıda itlər belə şey olur, belə bu buraxırsan gedir hara qədərsə, müəyyən vaxtlar, müəyyən zamanda çox buraxmırsan, çəkirsən, knopkasını basıb çəkirsən ki, təhlükə demək, nə demək. Və İlham Əliyevin elə bil ki, belə başında belə it şeyi var, və o Putin əlindədir. İlham Əliyev görür ki, o başı qarışır, ruzu Rus, yəni İlham Əliyev zor tətbiq edir, o dartını biraz uzağa gedir. Sırazı düyməni basır. Deyir, mehribanı gətirərəm, ağa qoyaram ora. Mehribanı. 2200-dən çox seks kaseti olan, götdən vermə kaseti olan, ağzına alma kaseti olan, 3 dənə mıxdan bir anda cins əlaqəyə girən Mikhail Cabbarovu gətirib qoyaram ora. Parodiya çeydi Moskvada. Bütün Rusiya bilir ki, o petuxdur. Mikhail Cabbarovu ora Rusiya təyin edibdi. O İlham Əliyev nə poxdur kənə də təyin edib. İlham Əliyev gişdə laq. Bədbəx olub bədbəx. Sən ağlın özünü idarə edirmi? İlham Əliyev o gün ayılıb ki, birdən ayılıb ki, bu qusarın icra başçısı kimdir bu? Bunu kim təyin edib İlham Əliyev? İlham Əliyev dəl olub ki, bu icra başçısını kim təyin edibdi? 15-19 nəfərlə buna cinayət işi qaldırıb bunu rədd eləməmişəm mi? Kim təzdən bunu cinayət şey qusara icra başçısı təyin edibdi? Birdən İlham Əliyev ayılıbdır. Təzdən deyiblər ki, Vedmusda 1-2 dənə icra başçısı təyin edirlər, altı açıq qalır da Vedmusda. Hər dəfə Vedmusların altında döşüyürlər. İlham Əliyev, birdən məni də gətir bura, Qabilin adını zadı icra başçısı adı yazdırarlar. Bədbəx ol, götünün xəbəri yoxdur. Bax, İlham Əliyevi başını dombat belə götünü qayır İlham Əliyevin xəbəri olmayacaq. O şey var ya, o turaşdır, çəhlikdir, o belə beşələrini quyruqları qalır göydə, belə. Belə yemək yiyir, quyruqları qalır. Çox adam elə quyruğuna baxanda bilir, otun arasında tapır onu. Neçə il prezident olubdur, prezident olasan. 6 il idi də deyəsən, qusarın icra başçısı idi. O boyda illər icra başçısı olsun. Birdən-birə sən iclasda deyirən ki, mən buna cinayətçi qaldırıb vəzifədən atmışdım. Alo. Birdən-birə deyirən ki, bircə dəqiqə dostlar. Təsəvvür edin ki, sonra başqa bir polis rəisi İlham Əliyev cinayət işi qaldırıb 19 nəfərlə, 30 nəfərlə bir yerdə qaldırırlar cinayət işi, polis rəisini cinayət işi qaldırırlar, polis rəisini atırlar vəzifədən. Bir də baxırlar ki, bu adam reisdir. İlham Əliyev deyir, bunu mən cinayətçi qaldırtırmışdım. Şəxsən mən əmr vermişdim bu. Nə tər oldu bu polis reisi oldu. Yadına düşür də, narkotikin təsiri gedəndə yadına düşür. Təzdən sən deyəmə, Ramil Usubov Vedmustun altına yazıbmış. İlham qol çəkəndən sonra. Təsəvvür edirsin. Ay qardaşlar. Bu İlham Əliyevin heç nədən xəbəri yoxdur. Bu adamın, bəlkə də iş, bu bəzi nazirlər var, təyin olunursa, deyiz, onlardan düzəməli xəbəri yoxdur. Elə hamısı Mehriban Əliyeva təyin elətdirir. Rusiyanın adamı,
Mikhail Cabbarov təyin elətdirir. İlham da bir balaca Erdoğana yaxın gedən kimi Putin deyir, götümü dağıdaram deyir. Mikhail'i qoyaram yerinə. Mehriban'ı qoyaram yerinə. Arada bir Moskviya çağırır Kremlə. Mehriban da vəzifə görməmiş adam. Oh, bardan diskotekadan, əxlaqsızlıqdan başa ayılmayan adam. İndi vitsiya prezident. Çağır arada bir Putin beli. Necədir vəzifə? Oh, Mehriban deyir, bal, bal. Deyir, prezident olmaq istəyirsən mi? Oo, deyir, sevə, sevə. Get hələ gözlə deyir, get hələ gözlə. Bunu vasitə kim saxlayırlar ha orada? Bunları vasitə kim? İlham Əliyev deyir, ha, Gicdollah deyir, Gicdollah deyir. Müdafiə nazirini mən təyin eləmişəm, mənim adamımdır deyir. Bircə sahada devirərəm səni. Bircə sahada devirərəm səni. İlham Əliyevin köməkçilərinin yardan çoxu Putin adamıdır. Nə Milli Məclisin yardan çoxu Putin adamıdır. Bütün güc nazirləri Rusiyan adamıdır. Bax, bizim baş qərərgah rəisindən belə. Apardılar Rusiyada, götünü qayırdılar, kasetini çəkdilər, deyirlər, biz deyəni icra eləməlisən orada. Vəssalam, İlham deyəni yox, biz deyəni. Yadınızdadır da? Dəyərli vətənlərim. Dəyərli soydaşlar. Yəni, Ramiz Mehdiyev Putinə məsləhət verir ki, tutaq ki, yaxşı, İlham Əliyevi qorxutmaq istəyirsən. İlham Əliyevi qorxutmaq istəyirsən. Devirməkdən. Eləmi? Cənab Putin. Kimlə devirsəniz, bu Erdoğan da qızıqlanacaq, Türkiyə də qəzəbinə gələcək. Azərbaycan xalqının da. Zaten İlham Əliyev bu diktatora elə bir şərait yaradıblar ki, özlərindən başqa hamını ya xain, ya yaratmaz, ya yaramaz hesab edirlər. Tək bu Zalatoy İlham Əliyevdir. Bir də arvadı Mehriban Əliyev. Mehriban Əliyev anda Lukaşenko sayəsində sizə çox yaxın gəldiyini bilirəm. Çox da vəzifələr, çox da hədiyələr vermişsiniz. Bütün orden və medallarla Mehribanı təltif eləmişsiniz. Onsuz da bunlar 13-cü ildən hər arvad deyil. Bunu arvadınla vurmaq lazımdır. Qoy ora, zaten hökumət hamısı Mehriban Əliyeva çox qəddardır. Heç kim sevmir onu. Qoy ora, Mehriban Əliyevanı vitsiya prezident təyin eləyək, eləyin. Təyin eləyin vitsiya prezident. İlham Əliyev Erdoğana bircə baş, bircə qırıq. Yaxınlaşan kimi, yaxınlaşan kimi, deyən, ha, dalını dağıdıb Mehribanın, qoyaram ora, qoyaram ora. Səni də Mehribanın şoferi qoyaram, mələdərəm səni. Mehribanı da başqasına ərə verərəm. Belə bazburtlu da toy eləyərəm. Biabr eləyərəm səni. Göt gününə qoyaram səni. İlham Əliyev. Yəni Putinə İlham Əliyevə deyir. Ha? Dəyərli vətənlər. Yəni bax gedişat budur. İlham Əliyev prezident deyil. Ölkəni bütün idarəçilik rusların əlindədir. Bütün idarəçilik. İnan Allaha deyirəm. İlham Əliyev tək o böyük rayonlara da yox. Balaca rayonlara icra başçısını özü təyin eləyə bilər. O da Bakıdakı 5-ci kolonla məsləhətləşərək. Qalan İlham Əliyevin heç bir nazir təyin eləmək, İlham Əliyevin heç böyük şəhərə icra başçı təyin eləmək belə imkanı yoxdur. Məsələn, Gəncədir, Sumqayıtdır, Bakıdır və strateji, xüsusilə şimal rayonları, strateji zonalara icra başçısını belə Putin təyin edir. Dəyərli vətənlər, Mehriban Əliyevanın da indi İlham Əliyevinə götünü qayırıflar, bir dəfə qayırıflar da İlham Əliyev. Nə İlham Əliyevi nə tər vuracaq Rusiya? Bir balaca hə, cinayət materialları var. İlham Əliyev xüsusi amansızlıqdan adamları öldürübdür. O deyil, Putin nə qədər öldürüb, o bir şey bu diktatorların gözü qanla dolub. İlham Əliyev onunla təsir eləyəcək. Zaten Avropa ilə, Amerika ilə ipləri qopardıbdır. İlham Əliyevi necə təsir eləmək olaraq götdən verir. İlham Əliyevin götünün verməyini qoyacaqlar ortaya. O, Avropada cinsi azlığın nümayəndələri prezident də var, baş nazir də var. Ona heç Avropaya heç pis təsir eləməyəcək. Heç Avropa qoz da qoymayacaq. Nə eləmək lazımdır? İlham Əliyev bir götünü veribdir başqa arasa. Bir də ağzını alıb ya almayıb bilmirəm. Amma Mehriban Əliyevə. Getdi Fransa porno ulduzundan da pozalar öyrəndi. Hər cürə pozada, hər cürə o Kremldə
Putin'in daha 15. köməkçisindən belə hamı ilə yatağa girib çıxıb, girib çıxıb, girib çıxıb. Ağza alma, daldan vermə, qulaq divi, nə bilim, döş arası, möş arası, göt arası, bud arası. Oh! 20 kişinin ortasında. Mehriban Əliyeva. Mehriban Əliyevanın bu vitse prezident həddinə gəlmək üçün çox kasetləri çəkildi. Çox. Ancaq Mehriban Əliyevanı istədikləri kimi yönətə bilirlər. And olsun Allaha deyirəm bax, Allaha. Biz də Allaha mən necə lazımdır. Çox güclü inanıram. Bax, deyirəm ha, Putin Mehribana desə ki, İlham Əliyevi öldür. İlham Əliyevi öldür, inan Allaha öldürər. Mehriban İlham Əliyevi öldürər. Dəfələrlə də Putin, bilmirəm Putin mi deyib ya deməyib mi? Bir neçə dəfə Mehriban Əliyeva İlham Əliyevi öldürmək istəyibdi. Bir neçə dəfə. Yadınızdadır da danışmışdım İlham Əliyev yemək yemədi. Mehriban öz əllərimlə hazırlamışam povirləri evdən qovması, çıxart göndərməsi. Arif Paşayev gəldi, İlham gəldi, İlhama Sivyazda çatdırdılar ki, zəhərləyəcəklər səni. Özə elə zəhər var ki, zəhərləyir. Onun effekti 6 ay sonra, 5 ay sonra, 1 il sonra da ölə bilir, 1 ay sonra. Bilinmir nədən öldü. Elə zəhərlər var. Burada bəziləri yazır, bu da oradaydı, bu da oradaydı. Bəziləri yazır, sən oradaydın mı? Sən bunların stolunda mı oturmuşdun? Sən bunların nə bilim, qərar? Bədbəq oğlu, bədbəq. Biz tarix oxuyuq ki, Uzun Həsən Qara Yusifə bu kəlməni dedi. Biz oxuyuruq ki, kinolarına da baxırıq ki, Xürrəmlər hərəkatında Babək Cavidanla necə dalaşdı, nə dedi? Arvadının Amaliyanın yatağına necə girdi? Qıpçaq Məliyin başına nə oynaşdı? Qıpçaq Məliyin dediyi kəlmələri də biz deyirik. O Babəkdən 825-30-cu illərdə Babəkdən Qıpçaq Məliyin arasında olan özəl ikisinin arasında olan özəl kəlmələri də biz burada deyiriksə, göt oğlu göt. Mən indi o Babəkdən danışmaq üçün gərək Babəkin devrində yaşayardım, cındır oğlu cındır. Tomris'dən danışmaq üçün gələk, mən Tomris'in vaxtında yaşayardım, Hamının kurgu var, toplantı eləyir, kurgu var, konferansı var, orada deyir, çerez çerez bizim adamlar da ən yuxarıda bizə sızdırır, məlumat gəlir, bizə çatır da. Deməli, deyirəm, mətələm. Burada biri deyir, söyüşsüz danış, söyüşsüz. Hə, bir cid 6-cı sinif tələbə, balanın bir telefonuna bax. Ay, bir cid nə mağa kino denən ki, kino, Türkiyə kinosu, hansı ki, bütün Azərbaycanın 99%-i baxıbdır. Bir cid nə kino deyir, teleseriyalar, Aşqa Məmnu, nə bilim, lap belə Qurtlar Vadisindən tut, Kərtənkələdən tut, nə bilim, hamısı. 99% Azərbaycan xalqının baxdığı bir cənə kino denən ki, orada S hərfindən belə söyüş yoxdur. Şəfqət Təpiyə baxırsan, 2 dəqiqədən bir söyüş. Bir dənə elə ən tərbiyəli ifir aparan mənəm. Hər yer söyüş, hər yer qəhbəli. Evindən neçə kilometr aralıda qəhbəxana var? Adresini yaz, mən burada 5 dəqiqə burada səsə qoyum. Desinlər ki, evindən neçə metrə qıraqda? Qəhbəxana var. Elə bil ki, ananı başını donbaldıb qayırırlar. Hopa, ərəblərə qayırdırır İlham Əliyev, başını tutub. Deyirəm, anamızı başımızı qayırırlar. Deyir, qayırırlar. Sən deyirsən ki, qayırırlar da. Niyə söyüş söyürsən? Niyə söyüş söyürsən? O bir qəhbə var, qəhbə balası. Bir tərlan var, tərlan. O İsmailədən. Dünən danışdım Asırağa gün. Bugün mənə zəng edib. Hanı bu uğraşın nömrəsi? Qoca mən tapa bilirəm. O
Hocam o uğraşın nömrəsini tapa bilirəm. Bloka saldım da. Buydu mu? Toplantı eləmişdik. Zəhləmi töktü bloka saldım. Təsəvvür edin ki, dəyərlən vətənim. Təsəvvür edin ki, fikir verin ha. Qocuğum buradadır bunun nömrəsi. Budur buradadır. Budur buradadır. Aha. Tərlan. Tərlan. Zəng eləyirəm yəni. Bir də bloka salacağım da söhbət yoxdur. Bir də bloka salacağım. Şərəfsiz. Mənə söyüş söyən deyir ta. Bu qəhibənin balası. İndi söyləmi, mən onu söyməmişdim. Söyməmişdim. Mənə söyüş söyən deyirdi. Amma mən baxıram. Ən pis formada mənim ailəmi söyür. Mənim yoldaşım uşağımı söyür. Ən pis formada. Təsəvvür edirsiniz mi dəyərlən vətənə? Ən pis formada. Mənə söyür söyən sən tərbiyəsizsən deyirdi. Hani zəng eləyirəm dişimin dibindən çıxanı deyəm götürmür. Bunu zəng eləyirəm bak. Zəng eləyirəm. 38-92. Ən pis formada mənim ailəmi söyür. Hani məni söyüşdən qınıyırdı bu bəbi cırıq. Arvadını haq verdi qayran. Mən heç vaxt deyə onun söyməmişəm arvadını. Uşağını nəyinisə. İndi deyirəm qəhbənin balası. Çünki bunun söydüyü söyüşləri mənə attılar. Skrin elədilər attılar. Mənə attılar. Bax mən deyəndə ki bu özü yazıb, bax özü başqa profildən yazıb. Gəlin göstərim sizə. Bax dostlar. İnanın Allaha deyirəm bax ala. Özü yazıb ha bax bunu. Qo göstərim. Bax özü yazıb ha. And olsun Allaha özü yazıb. Öz yazısının altından yoxsa mənim yazımın altından bax. Özünü bloka salmışam. Özü yazıb. Bax indi gəlin gör baba Qabil müəllim. Baba. Qabil müəllim. Baba bax. Bax ha. Baba bir cək. Qabil müəllim. Tərlan barədə məlumatı mən vermişəm. Yalancın atasına lənət. Mən bilirəm kimlər verib. Səhv etmişəm. Bax ha. Səhv özü yazdırır ha. Özü yazıb ha bunu. Ya özü yazıb ya özü yazdırır. Bax dostuna. O dediniz müəllim də Zərnabada mənim atam Ağayev qurbandır. Çünki Tərlan bizim nəslimizdə suka deyir. Sənin kartına attığım 200 dollar halal xoşun. Yalansa sənin var yoxuna soxum ki sən mənə pul atmışsan. Mən Tərlanın əmisi oğlu deyiləm. Mən Tərlan mənim bacımı qaynıdır. Bacımın qaynıdır. Görə deyir attığım 200 dollar sənin burnundan gəlsin deyir. Bax mənə deyir ha. Halal xoşun olsun. Göt oğlu göt. Mənim son 2 ildə 200 dollar mən atan olmuyubdu. 200 dollar mən atan olmuyubdu. 200 euro atan olub bir nəfər. 200 dollar mən atan olmuyubdu. Niyə yalan danışırsan? Buna qabil Tərlan barədə məlumatı ver. Sən bilmirsən mən o məlumatı kim almışam. Mən o məlumatı qardaş deyən oğlandan almışam. Sən kimsən, mən səni tanımıram. Sən an ağayıb, sən nə poxsan. Fikir ver, mənə qardaş deyən oğlandan almışam. Mən o məlumatı. Hələ sənin o bələdiyyə sədri müəllimə işləyir. Hələ məktəbdə müəllimələrin hansınlansa da məlumat gəlməlidir. Dəhşət məlumat. Buna bak. Deyir ki 200 dollar da atmışam halal xoşun olsun deyir. Mənə deyir. Yalancının var yoxuna soxum sən mənə 200 attırmısan ya kimsə atıb. Mənə 2 ildən çoxdur. Heç vaxtı
Ta 2 ildən yox, 19-cu ildən bəri. 19-cu ildən bəri mənə $200 atan olmayıb. 19-cu ildə Əli Kərimin miting zamanı $200 atan olubsa da, o mənə gəlməyibdi. Fikir ver. Gör nə deyirəm, o məlumatı mən vermişdim. Mən yalan, bu yalan deyir axı, bu yalan deyir axı, bu yalan deyir axı, bu. Yalan deyir axı, bu. Mən məlumatı mənə qardaş deyən adama, bütün Azərbaycanın yarıya qədər, hələ-hələ siyasi arenadakıların hamısını tanıdığı çox dəyərli bir məmurdan almışam. Bilirəm nə deyirəm. Öz də bunun əmisi oğlu deyil, ha. Əmisi oğlu, özüm onu elə dedim. Əmisi oğlundan almışam. Uzaq simsarları, qohumları düşür. Yəni, bu adamın da o kətdə qohumu var, gedib gəlir. Va, mən yalandan dedim, əmisi oğlu. Qələt edir, mən özüm yalan dedim, bunları allatdım. Mən deyirəm, mən bunu əmisi oğlundan alıb. Dəyərlən vətənəm, fikir ver. Tərlan mənim bacımın qayınıdır. Dəyərlən vətənəm. Biri yazır, bu gün mən ondan danışdım, mənə zəng elədi, cırğın bala, valik balası. Mənə zəng elədi ki, mən tədirim, mən səni axtarırdım. Və burada bir tədbir var idi. Bir də gördüm, bir nəvər qad dostumuz mənə atıb. Biri yazıb ki, Qabil arvadını bel eləyim. Qabilin arvadını bel eləyim yazıb, bir nəvər o hasa qəhibə. Tərlan da elə bir mesajın altında da öz videosu mənə görə şey çəkibdir. Almanya səfirliyinin bu yazdığını orada ötürübdür. Qabil iddialar qoyub ortaya. Polisin adamıdır, hökumətin adamıdır. Buradan pul alır, oradan anası haqqının mıxını sorur əmir. Dəlillərini qoysun ortaya. Dəyərli əmətənlər. Və dostlar, onun altından biri yazıb ki, Qabilin arvadını belliyim, bu da yazıb ki, mən də. Ondan sonra dedim, bunun nəslinin ağzına geyindirim mən. Sabah hökumət dəyişən kimi onun daşaqlarını çıxardacam, o qəhbənin balasının. Yalandan deyir, 12 ildir, mən yaşayam. 12 ildir sənin arvadının ağzından çıxartmır bələdiyyə sədrinin. Arvadın əri haqqı, haqq verdi. Bütün İsmaillı bilir. Bütün İsmaillı bilir siz necə qəhvəsiniz. Mən Tircan kəndində yaşamışam. Mən Lahıçlarda olmuşam. Çox olmuşam mən oralarda. Aylarla qalmışam mən oralarda. O cənnət məkan İsmaillıda. O Zərnabadı nədir, hər nə kənd, orada pozğun qadınlar, bəli, sayları biraz çoxdur. Bəzi kəndlərimizdə olduğu kimi. 5-di, 10-du, 15-di, nədirsə. Ancaq bunun arvadı haqqın altında, bu da orada burada göt imsiləyir. Mənə məlumat, çatan məlumat dəqiqdir. Dəqiqdir deyə bu narahat oldu. Dəqiqdir deyə bu ələyəğa düşdü. Dəqiqdir. Mən elə belə məlumat vermərəm. Görsən adam tüstülüyür. Görsən, mən nə dedim? Onun arvadını söymədim. Demədim arvadı, belliyim, uşağı, belliyim, ana, belliyim demədim. Eləcə dedim, qardaş, kənddə hər kəs bilir ki, bu adam əxlaqsızdır, qadın dalınla düşür və Bakıda işlədiyində dedim, gəlib getdiyini rayona dedim, arvadının daha çox qaldığını dedim və bütün kənd bilir ki, haqqının Bələdiyyə sədri arvaddır, onun ərinlə cinsi əlaqəyə girir həmişə. Belə deyirlər, kənd cəmatı deyir. Sən də çıxardın, deyərdin. 50 adam İlhama da söz deyir, mənə də deyir, haqqına da deyən var. Bəzi məmurların arvadı qəhbədir. Məni kimi və yaxud məni kimi şərəfli olanlara, Əli Kərimli kimlərindən haqqına da deyən var. Çıxardın, deyərdin ki, kişi kimi. Deyərdin ki, mənəm
Mənim arvadımı da hamı tanıyır. Falan kətdə mənim arvadım qeyrətlidir, namusludur deyərdin. Niyə mən səni söymədən qıcıqlandın, mənim ailəmi söydün sən? Niyə? Niyə lap bu söhbət olmamışdan hər yerdə mış kimi, küçük balası kimi sən hər yerdə, hara baxıram hər yerdə məni təhqir edirsən sən? Ha? Tək o qız məsələsi deyil, o göbəyə çıxıb oynayan qız məsələsi. Sən neçə dəfələrdə mənə atırlar, Tərlan bax, sənə qarşı burada mesaj yazdım. Neçə dəfədir? Yoldaşım da mənə deyirdi, bu səninlə niyə belədir? Hər yerdə sənə qarşı yazır. Neyse geldin mıxıma keçdin de Tərlan. Mənə Türk oğlu deyirlər sabah Azərbaycan addım atan kimi. Məni söylürsən ha, sənin o daş şaxlarını çıxardacağım. Daş şaxlarını çıxardacağım. Səni o hürdürən, o su qalıq elədiyin reisin arvadın ağzına qoyacağım. 6 ildir cəbhə bunu götürmür, yaxın qoymur. Belə bir adam bütün qəhbəlikdə bir nömrə, Facebookda bir nömrə. 6 ildir. Neçə illərdir xalq cəbhəsi bunu qapının ağzından buraxmır içəri. Hamı bilir ki, bu su qadı, bu göt verəndir. Xalq cəbhəsi çox sevilən partiyadır. Yuxarıda vəzifəli adamlardan da çoxsu bunları sevir. Mesaj gəlir də kim su qadı, kim götdü, kim göt verəndir. Onları rədd eləyirlər. Ona görə dostlar. Neyse. Danışasıydım adam kimi. Dedim də bir saat 12-də danışarıq dedim. Avropa vaxtına 12-də belə dedim. Şey vaxtından da Azərbaycan vaxtından 14-də. Bir 10-15 dəqiqə qalmışdı. Bir dəfə zəng elədi, dedim tədbirdəyim, birazdan götürərəm. Bir də gördüm mənə nə satıblar. Baxdım ki bunun yorumlarına biri mənim yoldaşımı söylüyor, bu da deyir məndə. Dedim ha bunun var yoxunu. Bunun nəslini ortaya qoyacağım. Hələ mən biraz bir balaca hələ bir balaca. Bütün karyerası bəlkə də var idi. Yarı suka, yarı göt verənlik, yarı güya siyasət aparırdı. Güya hansısa bir sahələrə səssiz qalmırdı, nəyəsə etiraz eləyirdi. Amma bütün nə yaxşı əməlləri varsa içinə etdi. İçinə etdi nə yaxşı əməlləri varsa. Artıq xalq cəbhəsi də gəlsə, Qabil də gəlsə, lap ola bizim baş o adama Azərbaycanda yeri yoxdur. O göt verən Azərbaycanda yeri yoxdur. Vəssalam. Qurtardı getdi. İlham Əliyev şərəfli adamı şərəfli adamları qırdırdı cəbhədə. Qeyri döyüş şəraitində və döyüş şəraitində. 6 milyon insanı didərginlədi. Əksəriyyəti şərəfli adamlar idi. Ölkədən didərgin düşənlər. 6 milyon insan. Amma mən bu 50 min göt verən var ya, göt verənlər. Bunları rədd eləyəcəm. Ay ki, vəzifədə olan var ya, xalqa pislik eləyən, nə bilim nə. O hamısı eləyir. Sən də qoysalar, sən də eləyəcəksən. Bu bir idarəçiliyin bir metodudur. Amma bir də var ki, sən mənə hədəf alasan. Sən 5 dənə oğlanla yiyib içib Əli Kərimli söyəsən. Sən məni söyəsən. Müxalifət adı altında. Ona görə bunlar daha çox cəzalanacaq, bu satqınlar. Yoxsa hökumətdəkilər nə cəzalanır? Hər kəs etdiyinə cavab verəcək, oturacaq. Amma bu müxalifət adı altında var ha. Avtobus müxalifəti, avtobus jurnalistləri, hamısı çox ciddi cəzalanacaq. Neyse. Bu Azərbaycan ordusunda dəhşətli şəkildə xalastoy mərmilər var. Deyirsiniz ha, mən bunu gələk Türkiyə mitinə də çatdıram. Türkiyə mitinə. Mən Sabahdaş'da çalışaram, çatdıram Türkiyə istihbaratına hansısa bir yoldan. Azərbaycan silah ambarlarında olan mərmilər, 155 milimetrelik top mərmiləri, raketlər, yani bütün növ Rusya'dan alınan raketler, hamısı Uçevni mərmilərdir. Baygalovkaları hamısı, eləcə pıs selir qutardı getdi. Topdu, raketti, atır. Eləcə düşür, bak qıratlardı, toplardı, ne bileyim, tordu, tostu, var da orada cürbəcür, uraqandı.
Ne olur olsun, ne olur olsun. Atırsan Samalyot'tan atılan raketlerdi. Ne olur olsun. Gelpe bırakmır. İlece durbadı durba. Təlim üçündü. Çünkü Baykalovkalar içinde patlayıcı olarak gelpelerden ibaret olan bir nece diyorlar mermi olar. Bunlar neydi? İlece pıs eliydi. Təlim üçündü. Yani o raketlerin təlimi olan da bak o əsgərlər deyə hərbçilər təlim mərmiləri üçün bunları atırlar. O raket konkret adama dəyməsə adam ölmür. Dəyərli əmətənəm, ona görə Azərbaycan ordusunun bütün silah ta batalyonun baya komplektindən tutmuş Nazirin baya komplektinə qədər bütün mərmilər hamısı Uçebnidir. Tovuz rayonunda Polat Həşimovumuzu vuranda 4 gün gece gündüz toptan ateşe tuttular. Qıratdan ateşe tuttular. Cəmi 3 erməni öldü. 3 erməni öldü. 4 erməni yaralandı. Ancak o mermiler bayavoy olsaydı, Uçebni olmasaydı, o kentler darmadağın olup minlerle erməni ölüb yaralanmalıydı. Mən hərbçiyəm, mən bilirəm ağzımdan çıxan nədir. Mən bilirəm kimlərlə əlaqə saxlayıram. Nə vaxt olub deyir. Bəlkə də mənə demir, başqasına deyir, hər nəyisə. Dəyərli vətənlərim, dəyərli soydaşlarım. Deməli. Dostlar, Kalastoy mermilerden barədə dedim. Yadızda da Mehriban Əliyevanın ermənilərlə çaxırışma məsələsi. Bir ay idi ermənilər Ruslar arxasına alıb döşürdülər cəbhəyə. Yadızda da Mehriban Əliyeva çıxdı dedi ki, bizi heç kim düşmən eləyənməz. Biz ömrü boyu çaxır içmişik. Dost olmuşuq. Yine dost olarak kalacağız. Mehriban Əliyeva. Yadızdadır mı? Ha? Bugün mənə qulağı kəs deyənlər. Niye Mehriban Əliyeva dallağı kəs demirsiniz? Ha? Bugün Qabil'i hədəf almaq hər gədənin işidir. Ama Qabil'in yanında olmaq əsl kişi işidir. Nər kişinin işidir. İlhamın yanında olmağa ne var? Yal onda, pul onda, girləsi göt onda. Bugün İlham Əliyevin uğurlu siyaseti neticesinde, İlham Əliyevin uğurlu siyaseti neticesinde Ermənistan'a yumurta boyda dolu yağdı, değerli həmvətənlərim. Bunu da nəzərə alın ve sizin müzəffər İlham Əliyev Fransanı fəth edir. Putin'de de böyle bir bak, Putin böyle bak, tük, tuzik, tuzik, İlhamik. Daha Fransa'ya biraz hürü, Fransa'ya hürüyür, hav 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 hav. İran'a biraz hürü, İran'a hürüyür. Paşinyana hürü, Paşinyana hürü. Kime istese hürüdür Putin. Artık Ermenistan ordusunun təlimini, silahını, eğitimini, her şeyini Fransa hazırlayacak elə Ermenistan'da. Ukrayna ordusu dünən gecədən 1200 dronla Rusya'ya hücum elədi, Rusiyanı darmadağın elədi. Değerli efendim, 1200 drone gönderdi. Ekseriyyette hedefe değdi. Çok büyük bazalar, neft emalı zavodları. Mesele ondadır ki, ben dostlarım vardı, bizim de hamımızın tanı. Gedirsən babayla telefon çıxartmağa koymurlar. Harasa drone düştü mü, sırası polis tökülür, hamıya bakır bari. Telefon çıxartmağa koymurlar. Zaten bizim Azerbaycanlılar da çok korkuraq, korkakları çoxdur. Ümumiyyətcə elə yerde olmur, olsa da polis varsa telefon çıxartmır. Deport eləyəcəklər, nə eləyəcəklər, nə qaracaqlar. Deməli ki, Putin bir dizdə Şimali Koreya getdi, bundan dedi o qədər. Fransanın 600 legionçusu Fransanın 600 legionçusu Ukrayna'nın Odessa istiqamətində yerləşdirildi. Yəni ordusu da legionçu ordudan ibarət Fransa ordusu. Sevinç Telman qızı
Rauf Arifoğlu'ndan iki dəfə, təkcə bu il iki dəfə abort olunubdur. Sevinç Telman qızına spiral dayanmır. Spiral qoydursa da, deyəsən, Rauf Arifoğlu'nun şeyinin başı əyridir. Spiralı əyir, ona görə Sevinç Telman qızı uşağa qalır. Və bu arada Əflatundur, nədir o? Telman qızının əmisi. Abort pulu verir. Bir dəfə mübahisə gedib uşaq gəlir. Bu barədə sabah danışaram. Nəsə. Sevinç Telman qızı kimdir? Oo, nələr nələr daha nələr. Deməli. Deyiləmə görürsünüz. Kimlər getdi, kimlər qaldı. Dostlar. Görürsünüz ki, dostlar, kimlər gəldi bu siyasətdən, kimlər getdi. Meydan TV-nin əməkdaşı, Meydan TV-nin əməkdaşı, o belə şarap pipi yoxşar gədə var, deyə burada belə şarap pipi yoxşar gədə. Elə bil ki, sünnət olmamış, yarımçıq duran mıxa oxşuyur. Nə idi onun, tredi nə idi adı onun ismi? Sünnət olmamış İtalyan mıxına oxşuyur başı. A, paylaşdılar, a, bu, Azərbaycana qayıtmaq istəyir bu adam. Nə idi onun adını yazın, göt oğlu götünün, qəhbə balasının, qəhbə südü əmənin yazın. 6 il müxalifətdə olub, Meydan TV-nin əməkdaşıdır, nə bilim bunun başıdır. A, dedim, a, ki, Meydan TV-nin özü ilə İlhamın kanalıdır da. Dedim, a, Verbov gelirlər Almanyanın sukası da aparırlar da. Dedilər, yox, bir iki nəfər də paylaşdı. Siyasi məhsuslar uzanacaq, çox alacaq. Şirindir, nə bilim, turşdur, nədir gədənin adı burada yazdılar, şirin. Aya, dedim, bu amcıq başına oxşuyur. Bu dıllağı oxşuyur, dedim. O qırxılları amcıq, başında bir tüy saxlayırlar. Bunun başı turşuna oxşuyur. Dedilər, yox, nə danışsan, qabil. Tərbiyənin ağzını pozma, qabil. Bu adam Meydan TV-nin əməkdaşı olub Almanyada. Ha, dedim, Almanyalı Allahdan uğraş olub, İlhamın sukası olubdur, göt verən olubdur. Məni tanımayan özünü tanımır. Mənim tanımadığımdan siyasətçi olmaz. Gördünüzmü? Getdi bandar dilə, əməkdaşlıq elədi. Bir nəfəri də qəşək, bir nəfər yox, bir neçə nəfəri də birbaşa üzünə durub şahidliyi eləyib basılan içəri adamın işini artırdı. Bu barədə sabahda da Azər Kazımzadəni qoşacam. Bir də Əfqan bəyi qoşacam efirdə özləri daha geniş bilirlər. Mən deyəndə mən adamın üzünə baxanda bilirəm. Bu üz dəməyə oxşuyur, amcıq oxşuyur. Bu üz kişi üzü deyil. Bu bal porsuğuna oxşuyur. Mən adam sərrafı. Daim mən İlham Əliyev deyil, mən götümü qumara qoya-qoya gələm. Mən daimi şəxsiyyətlə işləmişəm. Ömrümün yarıdan çoxunu mən insanlarla şəxsiyyətlə işləmişəm. Yüzlərlə, minlərlə, on minlərlə. Mənim gəlmiş keçmiş tabiçilimdə yüz minlərlə adam olubdur. Gör, neçə il komandir olmuşam. Neçə ilərə kursant vaxtı manga komandirə tutun arzı yuxarı. Ömrümün yarısından çoxunu. Üstəlik hələ hərbi məktəbdə nə qədər məktəblərdə mən hərbi rəhbər olmuşam, nə qədər tələbələr, nə qədər əskərlər, nə qədər zabitlər, maxillər yola salmışam. Üst-üstə gəlsək, 10 minlərlə rahatdır, amma azdır. 100 minlərlə bəlkə olar. Nə qədər hərbi məktəbdə tələbələrimiz oldu. Mən dedim, bu adamın üzünə baxıram, bu dıllağa oxşuyur, dıllağa. O durmayan, o şirin var ya, o Meydan TV-nin əməkdaşı, o durmayan İtalyan mıxını oxşuyur bunun başı. Dediniz ki, yox, qabir. Bak, görmüşsünüz onu. Başına, onun sifətini bir mənə at görüm. Burada adım illər, o mənim təzə nömrəm at görüm onun şəkilini. Hamı paylaşıb, Azər Kazımzadə, bu. Baxın, hamı paylaşıb. Həmçə Kazımzadəyə də biraz bitər deyirəm. Bir dəfə də Qozumzadə deyəndə xətirinə deyəcək, dalaşacaq məndən, siz Allah. Mən onu çox istəyirəm. O talışların danışan dilidir. Sadəcə çox istəyirəm, amma bir-iki dənə bu
Kazımzade var, demirəm də o Komandirzadə olublar. Azər şey demirəm, ha Vasif Kazımovu. Başqa Kazımzadələr var, onlara Qozumzadə deyirdim. Hə, atdı mı mənə? Onu atdı, mənim şeyim yoxdur. Hə, atın onu görüm. Hə, atdı deyəsən. Buna bax, görə bu nəyə oxşuyur, hə, buna. Bu adamın sifətə baxın, ha, kişi. Hanı görə atdı mı bu qardaş? Hanı atdı mı? Gelin Liboy bir Azər də paylaşıb, hamı paylaşıb da atın. Ay Azər Kazımzadənin Facebook-da səhifəsinə girin. Meydan TV-nin də səhifəsində olacaq. Biraz qabağa gedin, orada var. Nə oldu? Nə oldu? Tapamadınız, atamadınız. Hani bu, görə bu. Ay nədə? Türkiyə Gürcüstan Azər keçiləri Avro 2024 F qrupu Türkiyə Gürcüstan maçında əvvəl toqquşma olubdu. Dortmund-da deyir, toqquşma olubdu Almaniya 18 iyun. Niyə bir-birinizi yiyirsiniz, ay? Budur bax. Mən deyəndə inanmırdılar, aaa. Budur bax, mən deyəni deyirlər, bax, Sumqayıt sakini Sumqayıt sakini polis bölməsində öldüyü deyilir. Artıq bağın Meydan TV-də paylaşdı. Bağın. Bağın, baba, Meydan TV tam müstəqil deyil, biraz İlham Əliyevə tərəfdir. Meydan TV-də paylaşdı. Yəni artıq bütün hamı Qabil deyəni deyir. Məkkədə həcilər üçün pilotsuz təyyarə. Baxın, Məkkədə həcilər üçün. Daha şeyin üstə qonacaqlar o. Hara lazımdır qonacaqlar, bax. Budur, bax. Məkkədə həcilər ateistin ixtira elədiyi özləri deyir, oxumaq şeytan əməlidir. Amma özləri gör ateistin Xristiyanın şeyinə minirlər. Şeyinə. Çox yorğun amə, çox da. Nəyəsə, o gədən şəkinlə atan olmadı da ona. Tarantula yoxşuyur, köpək oğlu. Kimlər gəldi, kimlər getdi bu dünyadan? Vidadə İskəndərli. Çıxdı, elə bildi ki, elə bildi ki, deyəndə ki, İlham Əli məni zəhərləyib, ayaq hamı dağıdacaq da, Vidadi bəyi zəhərlədilər, Vidadi bəyi zəhərlədilər, hamı efirə baxacaqdı, 100 minlərlə baxış olacaqdı, Vidadi bəyi pul mu lazımdır mı, Vidadi bəyi kömək lazımdır, elə bildi, belə olacaq. Daha demədi, Qabili hədəf alan siyif qutarır. Video çəkdi, məni zəhərlədi, mən meydandayam, mən beləyəm, çıxdı belə xəstə-xəstə ölü sifətinlə. Gördünüzmü? Gördünüzmü? 3 gün keçdi, 4-cü günü 357-cə adam baxmışdı. 357-cə adam. Çoxsu da yazmışdı, özünü saçoqlara qoyma. Nə məhəl, yalan deyirsən. 357 adam baxdı, 3 günə 4-cü gün utandığından videonu sildi, Vidadi İskəndərli. Acımıram ha, ölüm döşəyindədir, görürsə acımıram. Mən bir sinətə, mən hərbiçiyəm, aya, hərbiçiyəm, aya, mən aya. Aya, mən hərbiçiyəm, aya. Vidadi kim olubdur? Bax, sizə bir sual verəcəm. Ya hə yazın, ya yox yazın. Sizə sual verəcəm. Ya hə yazın, ya yox yazın. Siz Allah hand verirəm. İndiyə kimi bu qədər həyat fəaliyyətinizdə bir cədənə prokuratura sistemində işləyən şərəfli adam görmüsünüzmü? Amma ya hə yazın, ya yox yazın. Bəzi deməmiş yazdı, hə, o heç bir troldu. Bir cədənə prokuratura sistemində işləyən mən şəxsən görməmişəm.
Bircə dənə prokuratura sistemində işləyən müstəntiq, nə mi, pan prokuror, prokuror, bircə dənə şərəfli göt verən görmüsünüzmü? Bircə dənə şərəfli adam görmüsünüz? Bu Vidadi İskəndərli nə qədər müxalifətçi tutdurubdur, nə qədər adam dubinkalıyıbdır, nə qədər adam zorlayıbdır, nə qədər adam zorlatdırıbdır. Bu normal adam oxşuyur. Bu 99-cu ilə kim vəzifədə olub, elə bu. 90 neçənci ilə Heydər Əliyevdən neçə il işləyibdir bu adam? Heydər Əliyevdən neçə il işləyibdir? Sadəcə piyanistkanın biri idi. Sadəcə öz başlarına yuxarıdan eşitmirdi, öz başına qərar çıxardırdı. Artıq pul alırdı, mənimdir bu. Yuxarı ilə bölünəsi pulu bölmürdü. Atış gəlirdi. Ona görə qoydular 11 metriyə. Nədir? O 93-cü ildən gələn Heydər Əliyev. Bütün o 93-94-cü il sonuna qədər bütün şərəfli insanları öldürdü Heydər Əliyev. Bozqurtları, Amonları, hamısını qırdı İlham Heydər Əliyev. Hamısını qıranda müstəntiq kim idi? Polkovnik leytenant vəzifəsində pan prokuror kim idi? Vidadi İskəndərli deyildi mi? Hasa bir rayonda, hasa bölgədə pan prokuror idi. Daş atırsan belə gedir pan prokurora dəyir. Və bu Vidadi İskəndərli də bu qətliamlarda iştirak etmədi mi? Bunları gizlətmədi mi? Nə oldu? Nə oldu? Nə oldu? Bunun üçün vəzifəsi olmayanda, bunun pulu kəsiləndə bu oldu müxalifətçi. Bu Vidadi İskəndərli deyildi mi Fuada yalvarırdı ki, yaz ki, Kürdistanda məni təhdid edirlər, öldürürlər, məni öldürürlər. Fuad yazdı, hər şeyi çəkdi, paylaşdı, paylaşdı kanallarında, saytlarında. Sonra hamısını sildirmədim. Atamın qəbrini vandal eləyib deyə-deyə oturum almadım. Qabil ortaya qoymadım ki, o silən qəbir Vidadinin atasının qəbri deyil, o başqa qəbirdir. Sonra çıxdım, dedim, ay millər, bax Vidadinin atasının qəbri budur, adı bu, familiyası bu. Amma silən qəbir, bax bu qəbirdir, bax silirlər. Təmiz başqa qəbir. Sonra Vidadi İskəndərli ifraşdı, mən harda demişəm elə söz. Harda demişəm mənim atamın qəbrini vandal eləyiblər. Amma hər ifrində deyirdi. Dostlar, mən haqqı deyən adamam. Kim olur olsun? İlham olsun, o olsun, bu olsun. Kim olur olsun? Haqqı deyən adamam. Adamın şəkər qanına vurubdu, qışları tutulubdu. İlham Əliyev zəhərləyibdi. Elşada video çəkdirir, məni zəhərləyiblər. Sonra da deyir, Elşad sil, polis gəlir, deyir ki, sabah İlham Əliyev arayış istətdirəcək, onsuz da Fransa ilə düz gəlmir. Nə bizim həkimlər saxta arayış versin zəhərləyiblər? Verməyəcəklər axı. Fransa demokratik ölkədə axı. Sonra sən özünə cinayətçi qaldıracaq. Alo. Bəli. Salam, mələküm. Salam, gözəl insan, buyur elə. Görürsən, biraz xəstəyəm hələ tam. Sağ ol, sağ ol. Üstünə sağlıq, bir balaca azarlamışıq. Nömrəni yazdım, dünəndən əlləşirdim, bir səhət götürdüm oradan şeydən. Hə, yaş. Eyşəm, canlı yayındayım. Canlı yayındayım. Sağ ol, var ol qadam, sağ ol, var ol. Telefonum da sağlığına qismət. Sağ ol, var ol, çox sağ ol. Növrəni yoxluyordum ki, görüb düşə bilirəm, düşdüm ki, yaxşı oldu, əl ol. Sağ ol, var ol, çox sağ ol qadam. Sağ ol, sağ ol, keçirəm. Sağ ol. Dəyərlən vətənləm, dəyərlən su. Hələ bu telefonla, baba, bu telefonla bircə adamı bloka salmışam. O da o şey şərəfsiz gədədi. O İsmailədən olan Tərlandı, nə idi onun adı? Tərlan idi da onun adı. Tariyeldi, Tərlan, hə, Tərlan. O şərəfsiz küçüyü bloka salmışam. Bircə nəfəri bloka salmışam, o da oldu. Nə, buna baxa, buna baxa. Siz Allah buna baxın, hə. Buna baxa, buna baxa ki, aç. Siz Allah buna baxın, hə. Buna, bu, ta, bu, bu. Buna baxa, buna siz alın. Müxalifətçimə baxa, siyasi fəala baxa ki. Siyasi fəalıma bax, jurnalistinə bax, bunun başına bax, bunun vidinə bax.
Abi bunun vidine bak. Neydi bunun adı? Şirin tere. Abi bu ne başta? Bu ne gözde? Bunu bir normal şekilde screen elin altında menfiyet kum yoktu. Screen elin altında. Buna bak he, buna siz Allah buna bakın aç. Buna bak he, aya buna bak he. Aya buna bakın aya. Elə bir eşek sikinə kəpənək qonub he, bunun başına bak he. Saçına bak he, ümid davala kimi düzəldir. Elə bir eşek mıxına kəpənək qonub he, buna bak. Buna bak, ağza bak, burnuna bak, çənəsində saqqala bak. Tarantula yoxşuyur he, buna bak. Buna. Çömçe kuyruk cədə. Çömçe kuyruk cədə. Osturan kukla. Bu belə göt verənlərdir. Bak muhalifəti gözdən salan. Medyanı gözdən salan. Bu Almanya'da mənim efirimə çıxmağa risk eləmiyib bu adam. Bu adam mənim efirimə çıxmağa risk eləmiyib. Bu adam mənə zəng eləməyə indiyə kimi risk eləmiyib. Bu nə muhalifətçi ola bilər? Biden ve Trump arasında debatlar keçiriləcək. Son 50 ildə ilk dəfə debatlar studiyada tamaşaçıların qarşısında keçiriləcək. Biden komandasının tələb edir. Debatlar 90 dəqiqə davam edəcək. Seçki belə olar, bax prezident seçkisi. Değerli ölsürek dermanımı içmemişim, onu içeceğim. Ahırıncı antibiyotikimi içeceğim dostlar, değerli vətənlər. Ne çok özümü yorum, görürsünüz de tam sağalmamışım hele. Ne özümü çok, yani burada hamı, çok adama bu virus deyildi de, çok adama belə bu virustu. Bir o göy özgürək deyirlər bizlər de. Türkler boğmaca değil, hem biz de göğüs. Bak onlandır kardeşler, dostlar. Ona göre, yani üzülü hesab eliyersiz, yakin ki efiri tez bitirirəm. Bəziler məlumat yazmışdı, onları vermirəm. Yakin ki üzülü hesab eliyersiniz. Bir balaca, dedim ben de, o ösürdüm, başım ağrıdı, ösürdüsə, ösürək dərmanım için. Dünəndən içirəm ösürək dərmanı, herhalde sabahdan efektini görəcəyik. Yani sas dayanım yaxşıdır sadece. Moşnudur. Efiri 4 saat, 5 saat da apara bilərəm. Ama ne sizi yorum, ne sizi yorum, ne özüm yorum. Gün orta yatmadım, tedbirde oldum. Gecede ümumiyyətcə yatmamışam. Elə yuxum gəlir, öyüsürdüm. Dururam, sonra yuxu gözümə getmir. Ona göre indi öyüsürək dərmanı dünən birinci dəfə dünən attım. İndi bugündən atıram. İkinci gün. Yani herhalde bugün efekt vermezse sabahtan bir suyla efekt verecek. Değerli soydaşlarım yani bu yayılıbdır. Bu çok yaygın bir virustu. Çok mundar bir virustu bu. Mundar bir. Göy özcürek virusudur bu. Ona oxşayan bir şey de yani tahminen. Neyse. Sağ olun, salamat kalın. Allah sizi var eləsin. Allah sizi bərxudar eləsin. İnşallah sabah da bir suyunda güzel efirlerle sizin xidmətinizdə karşınızda olacağım. Sağ olun. Dualarınız bize yeterlidir. Allah da siz Qabil için, Qabil Allah'ın sevgili quludur. Görürsünüz, Allah'ın sevgili qulu olduğumu da dəfələrlə burada sübut eləmişəm. Siz ne kadar Qabil için dua edəcəksiniz, əlinizi daşın altına koyacaksınız. Allah'tan arzum odur. Allah da sizi elə sevsin. Allah da siz Qabilə ayırdığınız vaxt qədər Allah da sizə xüsusi özel vaxt ayırsın. Sizin hoş gələcəyiniz, hoş günləriniz üçün. Sağ olun. Bəziləri Allahdır ha. Ona görə deyirəm. Bəziləri Allahdır. Mən necə olur elə hələ Əli Kərimdən də güclü hesab edirəm özümü. Mən necə olur elə günümün en azı yarım saatini Xalq Cəbhəsinə, Əli bəyə, onun etrafına, Qənimət bəyə sərf edirəm. En azı günümün yarısını. Məni kimi vaxt darlığı olan bir adam. Sən necə, sən də sevdiyinə onca dəqiqə mənə vaxt ayırmırsan? Yəni TikTok'da Qabil videolar, Qabil səhifələr, Facebook'da orada iki dənə orada dəstək verdim, üç dənə burada.
Gündə 10-ca dəqiqə. Nəysə, sağ olun, salamat qalın.